Yüksək natiqlik qabiliyyəti, el şənliklərindəki məharətli aparıcılıq ustalığı, diləyatlı şeirləri və məzəli şirin lətifələri ilə özünü xalqa sevdirdi. Əsil elin alqışında təbrik etdi. Əsl el sənətçarı kimi sayılıb seçilən Aşıq Alqay bu gün sevənlərini kədərləndirdi. 73 yaşında dünyasını değişen şair Alqaid Xəlilov son mənziləyə yola salındı. 1940-cı ildə Göyçə məhəlləsində anadan olan Alqaid Xəlilov ömrünün 73-cü ilində Xırdalan şəhər qəbristanlığında torpağa tapşırıldı. El şairini itirmək isə həm ailəsinə, həm də yaxınlarına böyük kədər yaşatdı. Kəsdüni asının alqaydaldan getdi, nə deyək, bölümümüzü qırdı, getd arzuları qaldı gözündə, növbəti kitabı qaldı gözündə. Anamla 40-a 2 gün qalmışdı, üçü 40-la birləşdi. Dözə bilmədi o andırdın, rəhmətə getdi. Yaxınları, sənəd dostları onu son mənzilə elə öz şeiri ilə yola saldılar. Vurğunuyam qıssasına qartalın, əsliyim hər yamacın, hər yalın. Əmliyətin ağla başın şambalı. Qovurmanın dadı qalır yadımda. Alqayıdım, dərdim, qəmim bilinib. Hər nə varsa xəyalımdan silinib. Bir o elin adı qalır yadımda. Allah rəhmet eləsin. Həyat yoldaşının vəfatının 40-cı gününə bir gün qalmış özü də həqiqət dünyasına qoşşan el sənətçisi elə ölməzdən qabaq bu misraları yazmış. Işıqlı dünyada qoşalaşmadıq. Bar o dünyaya qoşa gəl gedək. Alqat müəllimin öz sözü, Alqat müəllimin nə görüm çəkdi apardı belə deyim Allah qəlbini gönl qəlbə rəhmətləsin. Sənətkərdan onu sevənlərə 4 kitabı, el şənliklərində dediyi şeirlərin görüntüləri və səs yazıları qaldı. Allah rəhmətləsin. Getdiyin torpaqda tək qəyəsən dərdidir. Desələr nə artdı, bu nə kədərdir. Söylək alqayız məndən yetərdi.